5 gəlində növbəti qalib məlum olacaq. İmrə xanım da bizim salatın dadına baxacaq. Ay, əlbəttə. Ay, Allah görürsən. Mətbəxtə xoş anlar. Səni xoşbəxt olasan, ay, gəlinimiz. Qalibiyyət və məğlubiyyət həyəcanı. Nə oldu, ay, Fatimə, ağlayırsan artık. İmrə xanım öldük də, biz sirayədə gözləyirik. Bugün bu bacı o bir bacıdan heç geri qalmır. Saat 15:45-də 5 gəlində. Baş sponsorlar, patron tumları, Berlin, Alman mallarının satış mərkəzi.